Azərbaycan xalqımdan, qardaşlardan hamısına xahiş edirəm, bizə köməkli eləsinə. Kanalımıza müraciət edən Saatlı rayon sakini Mirzeyevə Günlarə xanım maddi imkanının olmadığını, yoldaşının xəstə olduğunu və yaşam şəraitinin pis olduğunu deyir. Günlarə xanım üzünü tutub xeyirsevər insanlara və xaricdə yaşayan azərbaycanlılardan onlara kömək olunmasını istəyir. Biz də Kanal 13 kollektivi olaraq inanırıq ki, 44 günlük vətən müharibəsində birlik göstərən Azərbaycan xalqı bu ailəyə də öz yardım əlini uzadacaq. Azərbaycan xalqımdan, qardaşlardan hamısına xahiş edirəm, bizə köməkli eləsinlər. Yoldaşım xəstədir, uşaqları məktəbə qoya bilmirəm, ürək ağrır, ciyarı xəstədir. Oturur öskürən kimi özündən gedir, yıxılır. Xahiş edirəm, bizə köməkli eləsin. Evim uçur, evim yəni bərbat gündədir. Sizdən xahiş edirəm, qardaşlarım, Rusiyada yaşayan qardaşlarımla. Hər az 1 manatdan, 5 manatdan açsaz kartava, mən ailəmi dolandırardım, ballarımı dolandırardım da sizdən xahiş edirəm, bizə köməkli eləyəsiniz. Artıq da sizdən xahiş edirəm, kömək edin bizə. Azərbaycan xalqından kömək istəyirəm, əmlər, dailə, gülə, xala. Xahiş edirəm, bizə kömək eləyəsiniz, atam çox ağır xəstədir. Evimiz çoxdur, qorxa-qorxa yatırır, yağış yağındır, evimizə sudanız eləyir. Vəziyyətimiz çox ağırdır. Sizdən xahiş edirəm, bizə sizə kömək eləyəsiniz. Biz də hamı geyinib, çıxıb kömək istəyirik sizdən. Xahiş edirəm, bizə kömək eləyəsiniz. Atam çox ağır xəstədir. Onu bu yaşda itirmək istəmirik. Nə olar, bizə kömək eləyir. O bizim dayağımızdır. Azərbaycan xalqından kömək istəyirəm ki, atam çox xəstədir. Əmlər, dayılar, xallar. Nə olar, atama xəstə. Atama kömək edin, 1 manatdan, 5 manatdan yoxun atamı sağaldı. Nə olar ki, kömək edin. Yəni, Rusiyadakı əmlərdən, dayılardan, xallardan kömək istəyirəm. Atam çox xəstədir. Nə olar, kömək edin. Bu yaşda atamı itirmək istəmirəm. Bizi atasız qoymayın, nə olar, qurban olum, yarbarəm sizə, nə olar. Əmrəkən deyirəm, Azərbaycan xalqından kömək istəyirəm ki, atam çox xəstədir. Ona iğnə dərmanı çatdıramıram, nə olar, kömək istəyirəm ki, atam çox xəstədir.